Hər birinizi salamlayıram. Bu dərsimdə mən sizə riyaziyyat toplu testindən natural ədədlər mövzusunda maraqlı bir test tapşırığının həllini çatdıracağam. Bu test tapşırığı çoxuna tanışdır və əksər riyaziyyatla maraqlananlar bu test tapşırığının həllində çətinlik çəkirlər. Düzdür, bu test tapşırığının həlli sosial şəbəkələrdə bir çox yerlərdə izahı verilib, amma əksəriyyəti demək olar ki, çətindir və anlaşılıqlı deyil. Diqqətlə qulaq assanız, mən bu dərsdə sizə onun ən sadə şəkildə həllini çatdıracağım. İlk öncə keçək test tapşırığımıza. Test tapşırığımız bu şəkildədir. Cəmi 63 və ən böyük ortaq böləni 9 olan 2 natural ədədin ortaq olmayan sadə vurğuları hasilinin ən böyük qiymətini tapın. Söhbət burada 2 natural ədəddən gedir. Tutaq ki, həmin natural ədədlər A və B-dir. Cəmi 63, yəni A üstə gəl, B bərabər də 63. Ortaq böləni 9, yəni əbob, A, B bərabər də 9. Ortaq olmayan sadə vurğuları hasilinin ən böyük qiyməti soruşulur. Ortaq olmayan sadə vurğuları hasili biz bilirik ki, riyaziyyatda C hərfi ilə göstərilir. Bunun ən böyük qiyməti soruşulur. C-nin ən böyük qiyməti bərabər sualı. Biz bilirik ki, ədədin ortaq olmayan sadə vurğuları hasili həmin ədədlərin əkobunun əbobuna nisbətidir. A və B-nin ortaq olmayan sadə vurğuları hasili C bərabərdir. Əkob A, B bölünsün əbob A, B. Bu məşhur düsturdur. Digər tərəfdən, biz görürük ki, əbob AB 9-dursa, əbob nədir? Hər ədədlərin hər birinin bölündüyü ən böyük ədəd. Yəni, A da 9-a bölünür, B də 9-a bölünür. Onda A 9-a bölünürsə, tutaq ki, 9 M şəklindədir. B 9-a bölünürsə, 9 N şəklindədir. Daha sonra, bu qiymətləri aparıb burada nəzərə alırıq. A-nın yerinə 9 M, üstə gəl B-nin yerinə 9 N, bərabər də 63. M üstə gəl N bərabərdir 7. Bax, bunu yadda saxlayırıq. Bu bizə lazım olacaq. M üzərinə gəl N bərabərdir 7. Daha sonra bu qiymətləri aparıb burada yerinə yazırıq. Əkob A-nın yerinə 9M, B-nin yerinə 9N, əbob AB məsələdə verilib, yerinə yazıram 9. Əkob 9M, 9N. Aydındır ki, bunların əkobu 9MN-dir. Çünki M və N qarşılıqlı sadə ədədlər olduğuna görə yazdım bunu. İki ədədi onların əbobuna böləndə, ümumiyyətlə bir neçə ədədi onların əbobuna böləndə alınan ədədlər qarşılıqlı sadə olur. Ona görə də bu əkob 9MN-dir. Bölünsün 9. 9-lar ixtisar gedir, qalır MN. Deməli, biz aldıq ki, C bərabərdir, M vurulsun N. Bizdə C-nin ən böyük qiyməti soruşulur. C-nin ən böyük qiyməti bərabərdir. Biz bilirik ki, hasil özünün ən böyük qiyməti nə vaxt alır? Vurğuların hər biri ən böyük qiymət aldıqda. Yəni, M-in ən böyük qiyməti, vurulsun N-in ən böyük qiyməti. Digər tərəfdən, həm də bunların cəmi 7-dir. Cəmi 7-yə bərabər olan hansı iki ədəddə olan hasili daha böyükdür? Yoxlamaqla da 1, 6, 2, 5... 3, 4 bu şəkildə yoxlasa, görər ki, ən böyüyü elə 3 və 4 halıdır. 3 və 4. Qalanlarda kiçik olur. Onda 3 vurulsun 4 bərabərdir 12 cavabını alır. Yəni, hasilin, ortaq olmayan sadə vurğuları hasilinin ən böyük qiyməti soruşulurdu. O da 12 olur.